Hayat, tabiat, güzellik ağaçlardadır. Bağban nə bax, fərəhlənir, öz bağından, öz meyvəsini dərdiyi zaman o fəxr eləyir. Hamının özünün öz bağı var, zəhməti ilə, əziyyəti ilə özümüz çalışırıq, uşaqlarımız, övlətlərimiz, yoldaşımız, hamımız bir nəfər kimi. Yəni, becərirək. Yəni, satışa da çıxardanda birinci dəfə soruşurlar, ordubadındır, ordubadın məhsuludur. Ay, müştəri, gəl bəri, ən gözəl ordubad malları. Zoğalın özündən hazırlanmış müxtəlif məhsullar var. Mürəbbələr, cemlər, kompotlar. Bunların da dəyəri çox yüksəkdir, çünki təbii məhsullardır. Sinimin bu vaxtında bu gecə neyməti Allah verən bu gecə meyvələrdən hər cürə yeyinti hazırlaya bilirəm.